Salam əziz dostlar, əziz izləyicilər. Bu gün Biləcərdə DSK yolunda 91-92 marşrutundan 170-200 metr məsafədə təmiz və səliqəli hazır yaşayışlı 3 otaq həyət evimiz satışa çıxıb. Əziz dostlar, evimizin həyətinə rahatlıqla bir maşın daxil ola bilir. Qazı, suyu, işığı daimidir. Mərkəzi kanalizasiya sistemidir. Belə bir kombi hissəsi var burada. Əlavə burada motor qoyublar təzyiqi artırmaq üçün. Belə bir çən hissəsi var. Keçək sizi evin içərisindən tanış eləyim. Rahatlıqla həyətə bir maşın daxil ola bilir. Beləcə də belə bir dəhlizdir, orta təmirli evdir. Evimizin sol tərəfində belə bir yataq otağı var. Keçək ikinci yataq otağı ilə tanış olaq. Uşaq otağıdır. Qoşadaş evdir. Kürsülü qoşadaş ev. Belə bir mətbəx var. Balaca bir mətbəx, qəşəng səliqəli mətbəxdir. Və qonaq otağımızla tanış eləyirəm sizi. Belə bir qonaq otağımız var. Pəncərələrin qabağını heç bir maneə almır. Və hamam sanuzel. Hamam sanuzelimiz. Əziz dostlar, evin start qiyməti 49 min manatdır. Real alıcılara ev yiyəsi tərəfindən endirim olacaq. Çox sağ olun, minnətdaram.